Kürdəmir rayonu Karlar Bağman Böyükəngərli kəndlər arası avtomobil yolunun yenidən qurulması işlərinə start verilib. Kəndlər arası avtomobil yolunun yenidən qurulması işləri Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinin nəzarəti altında və texnoloji ardıcılığa riayət etməklə yüksək keyfiyyətlə aparılır. Yenidən qurma işləri nəticəsində xüsusən payız qış mövsümündə torpaq və çınqıl örtüklü yolda hərəkətdə yaşanan problemlər tam olaraq aradan qaldırılmış olacaq. Həmçinin yol boyu yaşayan vətəndaşların Bakı Ələt Qazax Gürcüstan Respublikası ilə dövlət sərhəd avtomobil yoluna rahat və maniyyəsiz çıxış əldə etməklə yük və sərnişin daşınmasının xeyli asanlaşması nəzərdə tutulub. Bu isə öz növbəsində insanların yetişdirdikləri məhsulları rahat şəkildə daşınması ilə sözü gedən ərazidə kənd təsərrüfatının inkişafına gətirib çıxaracaq. 4-cü texniki dərəcəyə uyğun olaraq yenidən qurulan Karlar Bağman Böyükəngərli avtomobil yolunun ümumi uzunluğu 34 km, mövcud eni 6 metr təşkil edir. Hazırda ərazidə 10 metr enində yol yatağının və yol əsasının tikintisi işləri aparılır. Yenidən qurulan yolun hərəkət hissəsinin eni layihə çərçivəsində 6 metr, çiyinlərin eni isə 2 metr təşkil edəcək. Tikintisi aparılan yol 2 hərəkət zolağından ibarət olacaq. Ölkəmizdə bu günlərin gedən inkişafı biz görürük. O danılmaz faktı. Möhtərəm Prezidentimiz İlham Əliyevin sayəsində hər bir kənddə, kəndlər arası gedən yolları biz görürük. Şükürlər olsun ki, o faydan bizim də yola düşdü. Bizim demək olar ki, bu yolumuz çox bərbat vəziyyətdə idi. Hətta burada traktorlardan istifadə edirdi. Gecə xəstə olanda onları xəstəxanaya çatdırmaq böyük bir problem olmuşdu. Çox hörmətli möhtərəm Prezidentimizin tapşırığı əsasında bizim yollarda təmir işlərinə başlanıb, çox sürətli gedir. Demək olar ki, alqışlara layiqdir bu yol çəkilişində iştirak edən, zəhmət çəkənlərin də hamısına öz minnətdarımızı bildiririk kənd cəmaatı adından. Torpaq işləri bitdikdən sonra yolun 200 min kvadrat metrdən çox sahəsinə 2 qat olmaqla yeni asfalt beton örtüyü döşənməsi planlaşdırılır. Eyni zamanda tikinti işləri çərçivəsində avtomobil yolunun altından suların ötürülməsi, əkin sahələrinin suvarılması üçün 11 ədəd su ötürücü boruların quraşdırılması işləri də aparılacaq. Bundan başqa, yol üzərində yerləşən 2 ədəd avtomobil körpüsünün də əsaslı şəkildə təmiri nəzərdə tutulub. Hər iki körpünün uzunluqları 60 metr, hərəkət hissəsinin eni isə 5-6 metr təşkil edir. Tikinti işləri bitdikdən sonra yolda avtonəqliyyat vasitələrinin hərəkətinin normal təşkili üçün zərur olan yerlərdə yol nişanları quraşdırılacaq, yol cizgi və yol göstərici xətlərin çəkiliş işləri aparılacaq. Qeyd edək ki, yenidən qurma işləri Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 13 yanvar tarixli 2607 nömrəli sərəncamı ilə təsdiq edilmiş 2017-ci il dövlət büdcəsi, dövlət əsaslı vəsait qoyuluşu xərcləri hesabına aparılır.